birinci olmaq istəyir. Buna görə də hamı bir-biriyle toqquşur və kimin nə qədər imkanı varsa bir o qədər rəqibini dəf eləməyə çalışır. Və qalib gələn əldə elədiyi qazancla deyil, bəzən başqalarına vurduğu zərərlə öyünür. Bu bəzən tərsinə də olur. Əsas məsələ insanın nəyə qadir olduğuna tam əmin olmağıdır. İnsanın intellekti və insanın ambisiyası uyğun gəlməlidir bir-birinə. Əgər insanın ambisiyası intellektdən yuxarıdırsa, bu insan, əgər loru dillə desə, sonra axmaqlayır. Əgər əksinə onun intellekti onun ambisiyasından yuxarıdır, o deməkdir ki, o insan zəif olur, uduzur və zəifləşir. Ona görə də bilirsiniz, mən həmişə çalışıram ki, bu balansı saxlayım. Həmişə. Makiavelli deyir ki, ağıl üç cür olur. Birinci, özü hər şeyi dərk edir. İkinci, birincinin dediklərini daha yaxşı qavrayır. Üçüncüsü isə nə özü bir şeyi dərk edir, nə də başqalarının dediklərini qavrayır. Və beləliklə, birincilər həmişə ağıllı, ikinci əhəmiyyətli, üçüncüsü isə nadan və yaramaz hesab olunur. Və insanların necə yaşamalı olması ilə, necə yaşamaq istədikləri arasında fərq həmişə o qədər böyük olur ki, yəni insanların yaşamaq istədikləri arzusu ilə real vəziyyətlərdə o qədər böyük fərq olur ki, bunların arasında insanlar hərdən öz həqiqi real vəziyyətlərini olmalının xətrinə rədd edirsə, özünə həmişə xeyirdən çox ziyan vurur. Və əsas məsələ yenə də nəticədir və insan həmişə qalib gəlməyə cəhd göstərməlidir və bunu bacarmalıdır. İnsan həmişə qalib gəlməlidir və bu yolda hətta söyləyirlər ki, hansı yollarla qalib gəlməyin hətta böyük bir əhəmiyyəti yoxdur. Çünki kütlə həmişə göz qabağında olandan və qələbədən başqa heç nə görmür və hətta belə bir məşhur söz var ki, qaliblər də heç vaxt müzakirə olunmurlar. Ancaq qalibiyyətin də müxtəlif yolları var və bizim bugünkü qəhrəmanımızın bəlkə də harda, necə, kimlə, hansı yarışmasından asılı olmayaraq onun da qalib gəldiyi üçün bacarıqlı və fərasətli adını daşımağını biz bir daha təsdiq edəcəyik. Və çoxları üçün bəlkə göydən düşmə görünən bu qəhrəman bəlkə də əslində Kvyatçuk kimi daha çox məşhur tanınır və bu insanın bu saat tutduğu mövqe onun bacarığı və mövqe arasında bəlkə də fərq çox böyükdür və yaxud da heç bir fərq yoxdur. Amma bu insan bugün öz bacarığını və fərasətini sübut eləməyə cəhd göstərir və birinci əsas məsələ odur ki, o qalib simalıdır, deməli onun da müzakirəsində bəlkə o qədər də ehtiyac yoxdur. Çoxlarının bəlkə də kənarda müzakirə edədiyi, amma bizim bu saat onun qalibiyyətini qətiyyən müzakirə eləmədiyimiz bir insanı təqdim edəcəyik sizə və bu insan çoxlarımızın tanıdığı Anar Məmmədxanovdur. Və bugünkü personada Anar Məmmədxanovla tanış olacaqsınız siz. Yaşınız var Anar? 31. 31. Yəni bu yaşda yəqin ki siz də belə güman edirsiniz ki çoxlarının illərlə bəlkə də bütün ömrü boyu çata bilmədiyi o məqama, o pilləyə siz bir göz qırpımından nail oldunuz. Çatdınız o pilləyə. O sizə elə gəlir ki bu belə tez oldu. Yəni yaşınızın azlığını mən bu saat nəzərə alıram birinci əlbəttə ki. Amma bu yolda zəhmət təbii ki şəksizdir, var. Yəni, bu çox az bir yaş dövründə siz çoxlarının 10-15 ilə 50 yaşında, 40 yaşında, ən yaxşı halda 40 yaşında nail olma biləcəyi halda, əgər bəxti üzünə gülərsə əlbəttə, nail olacağı bir şeyə siz bu yaşda nail olmuşsunuz. Sizə təəccüblü görünürmü tutduğunuz mövqə? Əgər kənardan, əgər baxsaydım özüm-özümə, yəni, yəqin ki, mənə təəccüb gələrdi ki, cavan oğlan, Nini baxı bu, bu insan birdən-birə hansısa bir zirvələrə çatıb. Nili baxı bu insan, onu hamı tanıyır. Heç nə. Əgər kənardan baxsam, KVN, şən və hazır cavablıq,
o qədər insanlar var, yaxşı anekdot danışır, yaxşı hazır cavablığını nümayiş etdirir kampaniyalarda. Amma eyni zamanda mənə elə gəlir ki, mən həmişə demişəm ki, mən öz yaxınlarıma həmişə minnətdaram ki, onlar məni oxumağa, kitabları mütaliə etməyə, vəziyyəti təhlil etməyə həmişə məni öyrədiblər. Və mən uşaqlıqdan, mən həmişə nə qədər özümü xatırlayıram, o qədər də mən anar və kitab xatırlayıram. Belə bir, ona baxmayaraq ki, xuliqanlıq da etmişəm, ona baxmayaraq ki, emosional bir insan olmuşam, indi də emosionalam, amma eyni zamanda mən həmişə yəni mariflənməyə və oxumağa, təhsil almağa bacarmışam. Bu mənə elə gəlir ki, əsas mənim hansısa bəlkə bilmirəm, bu uğuru şişirtmək də olar, bu uğuru azaltmaq da olar, amma bütün uğurların əsasında mənim həmişə billiyə can atmağım idi. Yəni, nəticə belə çatmaq olar ki, sizin marifçiliyiniz, yəni marifçiliyə meyilliyiniz məhz mütaliəyə, savada, yəni məhz elmə olan... Təbii ki, köklər də əsas məsələlərdən biridir, təbii ki. Mən həmişə bundan fəxr edirəm ki, mənim babam ilk elmlər namizədi idi riyaziyyat üzrə, ilk elmlər doktoru idi. Sonra akademik olub, məşhur bir insan idi. Atam professordur, anam dilçidir, elmlər namizədidir, dosentdir. Yəni, köklər də çox əsas rol oynayır, təbii ki. Amma siz oradan fərqləndiniz, elmdən daha çox, siyasətdə daha çox parıldadınız. Bugün millət vəkili də Anar Məmmədxanov. Bəli, bilirsiniz, mənim xoşbaxtlığım və eyni zamanda bədbaxtçılığım ondan ibarətdir ki, mənim ailəmdə, ümumiyyətlə nəslimdə heç vaxt rəhbər və yaxud siyasət işlərlə məşğul olan heç kim olmayıb. Heç kim, rəhbər vəzifədə də heç kim olmayıb, siyasətlə məşğul olub. Hamı elə elmlə məşğul olurdu. Hamı elə, bilirsiniz, onların işi ondan ibarət idi ki, müdafiə etsin. Bilmirəm, elmlər namizəti olsun. Biriniz xoşbəxtliyim və bədbəxtliyim. Xoşbəxtlik nədədir burada, bədbəxtlik nədədir? Xoşbəxtlik ondan ibarətdir ki, mənim şəxsən mənim xoşbəxtliyim ondan ibarətdir ki, mən bu yolu özüm keçirəm və çəkirəm bu yolu özüm, özümə. Bədbəxtçılığım ondan ibarətdir ki, mənə evdə bu yolda heç kim məsləhət verə bilməz. Yəni, mən bu yolu özüm gedirəm və çəkirəm bu yolu. Müstəqil olaraq qərar qəbul edir. Müstəqil olaraq, bəli. Bu, təbii ki, bilirsiniz, əsas məsələ ondan ibarətdir ki, məsləhət hansısa bir məsələlərdə məsləhət almaq çox zəruridir. Təbii. Amma məndə belə məsləhət, yəni siyasətdə məsləhət verən yox idi. Bəlkə də bu işin xeyri nədir? Ona görə mən demişəm ki, bir tərəfdən belədir, bir tərəfdən belədir. Yəni, hələ dünən Şənbə Hazır Cevablar klubundaydı Anar və Şənbə Hazır Cevablar komandasının kapitanı Anar Məmmədxanov bugünkü dayandığı mövqəni arzuluyurdu mu, görürdü mü? Yəni, perspektiv var idi mi bugünkü millət vəkilli olan Anar Məmmədxanovun mövqəyinə? Bilirsiniz. Və bugünkü Anar Məmmədxanovun mövqəyindən hansı perspektiv görünür? Onu mən deyə bilmərəm, mən həmişə bir şey deyə bilərəm ki, elə Şən və Hazır Cavab klubunun kapitanı olarkən mən ictimai hadim olmuşam. Yəni, hamının gözünün qabağında. İndi bilirsiniz, əgər biz belə təhlil etsək, ictimaiyyət məni lap cavan olmağından tanıyır. Yəni, hələ vizual olaraq məni çox gənc vaxtımdan tanıyır. Eyni zamanda mən cəmiyyətlə bir yerdə böyüyürəm. Gözləri qarşısında böyüyürsünüz, təbii. Bəli, bəli, hamının gözünün qabağında. Və o vaxtdan mən ictimai xadiməm. İctimai xadim nə deməkdir? O da obri formada millət vəkilidir. Obri formada. Yəni, əgər
siz KVN'i izləyirsiniz, KVN də millətin sözünü deyir. Bəli, ayrı prizmadan, yumor prizmasından, amma deyir, millətin sözünü deyir. Eyni zamanda biz bizə belə qismət oldu ki, 91-ci, 92-ci, 93-cü illərdə Azərbaycanın ən ağır illərində biz faktiki olaraq böyük bir məkanda, yəni 400 milyon əhalinin məkanında biz Azərbaycanı təmsil edirik. Tək hansısa bir rayonu yox, tək hansısa bir partiyanı yox, bütün məmləkəti. Və bizi, bilirsiniz, o vaxtı belə idi ki, nə bizim müğənnilərimiz, nə bizim rəqqasələrimiz, nə bizim siyasətçilərimiz, nə bizim alimlərimiz. Ümumiyyətlə, heç kim bu məkanda çıxış edə bilmirdilər. Dışarı bu imkandan məhrum idilər. Faktiki olaraq bu imkandan məhrum idilər. Tək KVN qalmışdır ortalıqda. Rəşid Beybutov rəhmətə gedib, Müslüm Mağamayev oxumurdu, Polad Bülbüloğlu oxumurdu. Yəni, bu vəziyyətdə cavan, mənim o vaxtı hələ hamı elə bilir ki, bu çox yaşlıydım. O vaxtı mənim 22 yaşım var idi. Və mənim komandamın məndən hamısı elə yaşı məndən də az idi. 17, 18, 16, 15, 20 yaşı var idi onların. Və bu cavan insanlar gedib Azərbaycanı layiqincə təmsil edirdi. Bu da mənə elə gəlir ki, bu da hansısa bir formada millət vəkilliyidir. Ona görə də mənə şəxsən özümə təəccüb gəlmirdi mən millət vəkili seçiləndə. Çünki mən hesab edirəm ki, mən ömrü boyu elə bu 22 yaşımdan millət vəkili olmuşam. Amma indi formal olaraq, yəni bunu Ruslan demişkən, hə yox. Amma indi formal olaraq bu yuridiçiski zakripit deyirlər də, bunu bu qanunlaşdırdı eyni zamanda. Amma indi perspektivimi mən nədə görürəm? Mən həmişə olaraq çalışıram ki, orta bir mövqeydə durum. Obyektiv olum, nə qədər mənə çalışıram, yəni bilmirəm nə qədər buna nail ola bilirəm, yoxsa yox, amma eyni zamanda mən çalışıram ki, bir orta, mərkəz bir mövqeydə durum. Mənim perspektivim ondan ibarətdir ki, mən həmişə istəyirəm ki, bu həmən vəziyyətdə qalın. Yəni, bu böyük perspektivdir. Mən bir şey demək istəyirəm ki, uğuru qazanmaq çətin deyil, uğuru saxlamaq çətindir. Həyat amansız mübarizə meydanıdır. Burada ancaq qaliblərə yer var. Qaliblər ağıllı, hər şeyi ölçüb biçən, niyyətini gizli saxlayanlardır. Hamını axmaq hesab eləmək düzgün deyil. Kim ki niyyətini gizli saxlayıb hərəkət eləyirsə və o buna nail olursa və doğrudan da o ağıllı, tədbirli insandır. Bu danılmazdır və belə adamlar çox şeylərə nail olurlar. Nə vaxt özünüzlə fəxr eləmişsiniz, nə vaxt demişsiniz ki, hə, mən Ana Məmmədxanovam. Yəni, mən bu işi gördüm və özü də çox layiqincə gördüm. Bu, biraz təvəzzükarlıqdan biraz uzaq olacaq, amma eyni zamanda bu sonuncu oyundan sonra mən tək inanırdım buna. Yəni, hamı inanır, valla çox insanlar var idi. Mənim çox yaxınlarım, komanda ilə. Yəni, mən deyəndə mən komandanı nəzərdə tuturam, komandanı deyəndə mən özümü nəzərdə tuturam. Mən, yadınızdadırsa, mən aprel ayında bunu hamıya elan etmişəm. Və prezident də bu sözləri tutdu və mənə dedi ki, sən indi söz vermişsən. Mən anlayırdım ki, çox çətin olacaq, çox çətin olacaq, mən bunu anlayırdım. Bəlkə mənim kimi bunu anlayan yox idi. Mən yaxşı anlayırdım ki, mənə qarşı, bizim komandamıza qarşı kim durur? Nə edəcəklər onlar ki, bizi imkan verməsinlər ki, biz udaq? Və mən daha belə bir, bilmirəm,
xırda nöqtə olmayıb ki, mən bunu nəzərdə tutmayım oyunda. Bir dənə də balaca nöqtə də qalmayıb. Və biz hazırlıqlı olaraq onları tam mənada qalib gəlmişik. Tək erməniləri yox, orada tək böyük komandalar var idi. Valla billah mən deyəndə indi bunu deyə bilərəm ki, mən inanmırdım ki, biz onlara qalib gələ bilərik. İnanmırdım. Yəni onları o vaxtdan tanıyanda onlar çox güclü idilər. Mən o vaxtı, yəni ən güclü komandalara qalib gələndən sonra mən dedim, özüm-özümə dedim, sağ ol. Və burada iki qat məsuliyyət var idi. Siz demişsiniz, söz vermişsiniz ki, qalib gələcəyik. Mən təsəffür edirəm ki, indi biz qalib gələndən sonra nə qədər dedikodu oldu. Əgər biz udussaydıq, nə edərdilər bizə? Mən hərdən bir bunu heç təsəffür edə bilməzdim mən. İndi bu oyundu da, indi belə baxanda bir tərəfdən bəli, buna milyonlarla insan baxır, buna sən öz millətini təmsil edirsən, sənə baxanda sənin simasında millətdən təsəffür yaranır 400 milyonluq məkanında. Sən onlara qalib gələndə hamı deyir ki, bəli, orada görürsünüz, azərlər necədir? Tək alverçilər deyirlər, onların KVN-i də belədir. Amma eyni zamanda bu oyundur. Oyun var, oyun. Müharibə deyil, ciddi siyasət deyil, əslində isə ciddi siyasətdir. Amma eyni zamanda mən təsəffür edirdim ki... Narişə mədəni siyasətdir. Təbii ki, təbii ki. Dünyada üç şey milləti təbliğ edir. İdman, mədəniyyət, elm. Siyasət elə bunun üstündə qurmaq olar. Ana, siz dediniz ki, yəni bu faktı ermənilərə qalib gəldiniz və burada aydındır ki, siz daha böyük və çoxlu komandalara qalib gəldiniz. Bu əsrin, səhv eləmirəmsə, əsrin çempionudur. Amma burada bizim üçün ən vacib məqam məhz ermənilərə qalib gəlmədi və bu bizim böyük məğlubiyyətimizin fonunda nə qədər cılız görünsə də hər halda bu da bir faktlardan biridir, əsas faktorlardan biridir. Yəni, bugün bizim ermənilərə qalib gələcəyimiz yer döyüşdür, səngərdir və torpaqlarımızdır alacağımız. Siz bir millət vəkili kimi ermənilərə qalib gəlməyin yollarını bilirsiniz, sözü çox primitiv səslənəcək, necə görürsünüz daha doğrusu? Nə etməliyik ki, biz torpaqlarımıza Allah qalib gələk? Nə etməliyik ki, ermənilərə qalib gələk? Bu təbii ki, bir verilişin də söhbəti deyil, amma eyni zamanda balaca modeli böyük modelə də tədbiq etsək, hazırlıqlı olmaq, güclü hazırlaşmaq, mariflənmək, bir olmaq bu məqamları. Yəni, mən sadə həqiqətlərini deyirəm mən, sizə söyləyirəm, sadalayıram. Amma eyni zamanda bunsuz heç bir şey etmək olmaz. Hansısa ayrı planetdən heç kim bu məsələni həll etməz. Biz əgər özümüzə güvənməsək, bizə heç kim kömək edə bilməyəcək. Nə ruslar, nə türklər, nə amerikanlar. Azərbaycan xalqına yalnız və yalnız azərbaycanlılar kömək edə bilər. Bizə bu hamısı çox gözəldir, bu hamısı çox yaxşıdır. Bilirsiniz, mən həmişə dövləti ailə ilə müqayisə edirəm. Hansısa bir çox nüfuzlu adam sənin evə gəlsə, sənin haqqında çox gözəl sözlər deyəcək, sənin haqqında toslar deyəcək, sənə hədiyə verəcək, sənə nə bilim nə verəcək. Amma əgər sən evdə yola getmirsənsə, sən öz problemini həll edə bilmirsəsə, sənə heç kim kömək edə bilməyəcək. Hələ nüfuzlu da adam və dövlətli da adam, ağıllı da adam. Əsas məsələ budur. Biz isə istəmirik, yəni çoxları hələ bilirlər ki,
Türkiye bize kömek edecek, bunlar kömek edecek. Etmeyecek hiç kim. Etmeyecek. Biz faktiki olarak eğer tarih rakurstan baksa, Ermeniler uduzublar artık tarih rakursundan. Bu belki mele bizim indi normal attımlar, yani uğurlu attımlar. Ben hesap ederim ki misal için Heydar Aliyev ki gelip George Bush atasının yanına o vakti. Bu büyük riskli, büyük riskli. Ama aynı zamanda uzak gören bir attımıydı. O faktiki olarak çok büyük riska gitti. Ama aynı zamanda kaçıran gitti Gorun yanına. Ve bütün Ermeni diasporası gitti Goru destekledi. Siz bir tesefür edin. Eğer Gor galip gelseydi. Faktiki olarak iki tane süper devlet Azerbaycan'ın aleyhine iş yaparardır. Mehs ona göre Rusya, buna göre Rusya bize münasebet değişti. Bildi ki Amerika bize münasebet değişti. Bizi burada bəxtimiz xilas elədi, Allahımız xilas elədi, yoxsa ağıl ve intellekt seçi? Bize aile intellekt bugün, o bizi xilas etdi. Heydər Əliyevin aile intellekti.